Yeni qonşularınız sizi gözləyir. Melisa Parkın 1280 sakini artıq Melisa sakini olmağın avantajını yaşayır. Sıra səndədir. Melisa Qrup olaraq istəklərinizi nəzərə alıb, məhdud sayda mənzilə aylıq ödənişi 250 manatdan 199 manata etdik. Melisa sakini olmaq avantajını daha çox sakinə yaşatmaq üçün sənədləşmə şərtlərini daha da sadələşdirdik. Ətraflı məlumat üçün Ulduz 3939 nömrəsinə zəng edin və ya www.melisapark.az saytına daxil olun. Zdravia Universal Krem. Bu krem 60 ildən çoxdur ki, Avropa və dünya bazarında satılır və özünü yaxşı mənada doğrultmuş bir vasitədir. Dəridə hər hansı qaşınma, allergiya əlamətləri olduqda, üzdəki səpgilərdə və yeni yetmələrdə mələ gələn sızanaqlarda, körpələrdə və böyüklərdə pişməcə və qızartılarda, dudaqdakı uçuqlarda, dəridəki yaralarda, sıyrıqlarda, kişilərdə təraşdan sonraki qızartı və səpmələrdə, qadınlarda epilyasiyadan sonraki qızartı və qaşınmalarda, dəri, sinə və daban çatlarında. Zdravia Universal kremini apteklərdən əldə edə bilərsiniz. Əsrlərdən gələn Avropa dəbdəbəsi, İtalyan zövqü, Alman keyfiyyəti və Fransız zərifliyini bir masanın ətrafına topladı. Dünyanın min bir gözəlliyi evimizi işıqlandırdı. Gördüklərimiz zövqümüzü, zövqümüzsə süfrəmizi dəyişdi. Özümüz öz evimizin əsr xanımı oldu. Çünki Farfor Qaleriyanı tanıdıq. Farfor, arzularımız qədər böyük məkan. Verilişin baş sponsoru Melisa Group Yaşayış Kompleksi. Sponsor Dəniz Mebel Salonu. Verilişin sponsoru Farfor Gallery. Verilişin sponsoru Zdravia Universal Kremləri. İstanbul bağışla bizi.
sevgi uzakta. Teşekkürler. Xeyyam Nisanov, gözəl dostum, axır ki verilişimizdəsən. Xoş gəldin. Çox sağ ol, Amiya xanım. Mən fürsətdən istifadə edərək istərdim sizlərə təşəkkürümü bildirim. Bütün ictimai kanalımıza təşəkkürümüzü bildirim. Və yeni il münasibəti ilə hər birinizi təbrik edirəm. Bütün izləyicilərimizi, tamaşçılarımızı təbrik edirəm. Hər birinizə uğurlar və daima biz həmrəy olaq. Amin inşallah. Gününüz aydın olsun əziz izləyicilərimiz. Necəsiniz? Artıq çox yaxşısınız. Çünki ictimai televiziyada həmişəki tərz yeni vaxtda. Artıq bugündən etibarən, bundan sonra siz 13.30-dan həmişəki tərzi izləyəcəksiniz. Odur ki, diqqət bizə. Bugün burası çox maraqlıdır. Bugün mənim çox, çoxdankı dostum deyim, illərin dostu deyim, çox sevdiyim dostum Xeyyam Nisanov öz gözəl ansambli ilə, mini kollektivlə, Saadət ansambli ilə bizim qonağımızdır. Burada nələr baş verəcək, kimlər gələcək biraz sonra, bir neçə dəqiqə sonra onu görəcəksiniz. Amma düşünürəm çox yaxşısınız və bir fincan çay həmişə olduğu kimi qarşınıza qoyub mütləq ictimai televiziyanı izləyirsiniz. Çünki biz həmişəki tərzimizdəyik, siz də həmişəki tərzinizdəsiniz. Bizə baxın. Biz başladıq. Xeyyam, bir daha xoş gəldin. Çox sağ ol. Əyləş ürəyin istəyən yerdən, yerimiz bol, geniş. Qonaqlarımız o qədər də çox deyil. Amma onu deyə bilərəm ki, daha bir qonağımız gələcək. O qonaq bir sardan gəlir, Amerikadan. O adama deyirlər ya, niyə belə gec gəlirsən, hardan gəlirsən, bəm Amerikadan gəlirsən? Əlbəttə ki, San Fransiskadan gəlir. Gözəl dostum, gözəl dostlarım. Könül Kərimova. Cabbar Musayev, sevilən mahnıların müəllifi, bəstəkarı. Könül xanım, gözəl də, necə idi San Francisco? Xoş gəldiniz. Necəsiniz? Xoş gəlmisiniz. Məncə, aha, buyurun, görüşün. Burası çox səmimi, çox maraqlı. Hello, how are you? Hə, oxuyaq mı? Musiqi ilə daxil oldunuz. Ya, gəldiniz artıq, musiqi ilə daxil olmaq lazımdır bizim həyat tərzimizə. Buyurun. Da həyat tərzimiz superdir. Aha, bilirəm. Bütün təəssüratlarımızı sizinlə bölüşəcəyik inşallah. Çox xoş oldu Xəyyəm də burada görmək. Gələ-gələ deyirəm ki, qonaq kimdir Xəyyəm? Deyirəm Xəyyəm Nisanov. Olan yerdə mütləq Könül Kərimova, Cabbar Musayev var və təbii ki, təşəkkürlər. Saadət ansamblı, doğma əziz ansamblı. Biraz sonra tanış olacaq uşaqlarla yaxından. Amma buyurun, məncə bir ifa gəlsin sizdən. Bəli, sözləri Yuşva İbrahim, Aşiqəm. Musiqisi Cabbar Musayev. Buyurun. Məcnun oldum, düşdüm çöllərə Elə ki vuruldum ala gözlərə Yayıldı bu sevgim, düşdü dillərə Beynim məni məndən ala gözlərə Dönüb məcnun oldum, düşdüm çöllərə Elə ki vuruldum ala gözlərə Yayıldı bu sevgim, düşdü dillərə Beynim məni məndən ala gözlərə Yayıldı bu sevgim, düşdü dillərə Beynim məni məndən alan gözlərə Yan keçir önümdən o bilə-bilə Yanmışam odlara, düşmüşəm külə Gülə həsrət çəkən o
düşem küle. Güle həsrət çəkən nakam bülbülə, necə qıyıram mən baxan gözlərə. Aşıqam mən səndə o qara gözlərə, yüreğimi odan salan gözlere. Aşıram ben sende o kara gözlere, yüreğimi odan salan gözlere. Düşmüşem külə, gülə həsrət çəkən nakam bülbülə, necə qıyıram mən baxan gözlərə. Yan keçir önümdən o bilə bilə, yanmışam otlara düşmüşem külə. Gülə həsrət çəkən nakam bülbülə, necə qıyıram mən baxan gözlərə. Aşıqam mən səndə o qara gözlere, yüreğimi odan salan gözlere. Aşıram ben sende o qara gözlere, yüreğimi odan salan gözlere. Aşıram ben sende o qara gözlere, yüreğimi odan salan gözlere. Aşıram ben sende o qara gözlere, yüreğimi odan salan gözlere. Təşəkkürlər. Bir daha xoş gəlmisiniz. Əhvalımız superdir. Sağ olun. Yeni vaxtda xoş gördük sizi. Sağ olun. Bilirsiniz də, yeni vaxtdan bugündən etibarən İctimai Televiziyada saat 13:30-u. İstəyirsiniz burada elə? Rahatmı? Aha, 13:30-u göstərəndə saatlarımız İctimai Televiziyanı açacağıq. Çünki 13:30-dan etibarən həmişəki tərsi efirdə olacaq. Mən bugün çox deyəcəm bu haqda, çox danışacağım ki, diqqətinizi mütləq cəlb eləyək və yadınızda qalsın ki, bundan sonra siz saat 13:30-da bizə baxacaqsınız. Belə, həmişəki tərzimizdə əslində yeni il qarşıladıq, əslində yeni il gəldi, hərə bir cür qarşıladı. Bilirsinizmi, hamı ilə bayramlaşdıq, zəngləşdik, danışdıq, bircə Könür xanımdan, Cabbar müəllimdən başqa. Çünki onlar Amerikadaydı. Bəli. Xəyyəm, siz haradaydınız? Mən açıqı hər il, ayın 31-i oluram evdə. Evdə. Heç yerdə, heç Bakıda yoxsa Moskvada? Bakıda. Mənim evim Bakı demiyyətdə. Aha. Moskvada iş, yəni ki, yeridir. Valla elə bilirdim, Moskvada yaşayırsınız. Yox, xeyr. Həmişə Bakıda. Və ayın 31-i heç vaxt heç yerdə çıxış eləmirəm. Çox yaxşı eləmirəm. Bəli, çalışıram ki, evdə olum, ailəmiz nə olum. Və bu, ümumiyyətlə, bayramı mən düşünürəm ki, bizim uşaqlıq günləri xatırladır. Bu yeni il bayramı, çünki uşaqlıqdan həmişə, yəni, evdə olmuşduq və cürbəcür hədiyələr alırdıq. Və o xatirələr çox mənə əzizdir və ona görə də çalışıram ki, onu da, necə deyirəm, saxlayım. Qoruyub saxlamaq. Bəli, qoruyub saxlayıram və hər il evdə oluram. Uşaqlığımızdan bir neçə, belə deyək də, dəqiqələr, saniyələr var ki, onu unutmaq istəyirəm. Olub ki, ayın biri, məsəl üçün, səhər saat 5-də və, yəni, 31-dən keçən gecə, yəni səhər saat 5-də, 7-də arası uça bilərəm. Amma 31-i mütləq gələk evdə olun. Evdə. Bakıda olun mən. Bu ildə xüsusilə evdə olmaq lazım idi, çünki evdə gözləyən var idi. Bəli. Bugün evdə olmaq lazım idi. Salamlayıram buradan. Çox sağ olun. Hamını, yəni kim bizə baxır bu dəqiqə, bütün tamaşaçıları həm salamlayırıq, həm də xüsusilə Xəyyamın həyat yoldaşına və anasına buradan xüsusi salamlarımızı çatdıraq. Buyurun, Könür xan. Biz də, yəni, yenə də öncə hər kəs salamlayıram. Xəyyamın sözünə qüvvət, ümumiyyətlə, mən də hər zaman həmişə neçə illər istəmişəm ki, evdə keçirəm. Yəni, buna çalışmışam həqiqətən. Nədənsə, yəni, həvəsim olmayıb və yəni, həmin günü təbii ki, hər kəsə bəllidir ki, hamımızı dəvət edirlər. Bu il Amerikadaşdır. Hə, yəni, bu il təsadüfən belə bir şey oldu. Elə orada yeni il günü, orada da 12 saat fərqi var axı.
Bir anlık unutmuşam, deyirəm hələ var da. Bizdən qabaq qarşıladı. Yeni ilə. Burada olanla, burada yeni il oldu, 12 saat sonra yox, orada deməli, San Francisco'da. Mən orada telefonla oynuyorum, Instagram'a baxıram. Axı, mən ümidim ki, hələ var da, akşam olacaq yeni il. Baxıram ki, yeni il keçirirler Bakıda. Bir anı bu dəli oldum, deyim ki, aa çabba, mən yeni il keçirirler bizim yanımızda, yadımızdan çıxır. Sonra deyir ki, sən yadından çıxır, saat fərqi var. Biz de deyirəm, necə ola bilir? Mən elə bilirdim ki, eyni saatte bütün həmişə eyni saatte olur. Ləmansız necə keçdi yeni? Hə, biraz belə də, o deyir ki, o, nəsə bir tərəfim bayram verirdi, bir tərəfim fikrə dalırdım. İnanın ki, orada soruşurdular. Hər dəqiqə ki, nəsə belə darıxırsınız, nəsə belə keyfiniz yok. Deyirəm, yox, keyfim var. Amma nəsə, açıqlamırdım da. Oğlan yani toyumuz ki... dekabr ayının sonlarında olduğuna görə. Mən elə düşündüm ki, Könül xan bunu gör, qaçdı getdi ki, gedim, biraz uzaqda olurum. Həqiqətən o qədər yorulmuşdum ki. Dedim ki, toydan sonra bal ayına deməli... gedəcəm. Ay, o dəhşət yorğunuydum. Könül xanıma dedim ki, oğlan toyuna vaxtı, gəlirik oğlan toyuna. Dedim, nə istəyirsiniz? Oturun evimizde, eşimizde de. Kukkeli toyumuz öyle gelmeyin de. Yorulmuşam deyir toydu. Birden hayal dedim, ben işiniz gücünüz yoktu sizin. İmişli de sual verdim, işli deydi. Biz sual verdi, ha dedi ki gelmeyeyim, biz de gitmeliyiz. Sonra da yok deyir toya niye gelmemişsiniz dedim, ben neye gelek dedin gelme. Ama yaxşıdır her şey. Böyle çok Leman yaxşı. Leman da yaxşıdır. Allah'a şükür, maraqlıydı herhalde. Ha. Yani. Bu mevzunu bitirdik. Yani Leman yaxşıdır, her şey yaxşıdır. Her şey aile hayatı qurdu, hayatından razıdır mı? Allah hele keşi yanına düşmürük. Bizim de soruşuruz. Yaxşıdır. Bakıda güzel bir şehirden gedib güzel Ağcabədimizi ona göre. Bir gün sual verdim de, koy tamaşaçılar da bilsin. Dedim, ay Leman, bəs gedəcəksən, rayon yeridir, şəhərdə böyümüş uşaq necə qalasın? Deyim, nə fərqi var? Burada da dört divarın arasındaydım, orada da. Fərqi var mı? Onsuz da dört divar. Buradan salamlayırıq, baxır mı bizə? Baxır yəqin ki. Bilirdi ki, mütləq ondan danışacaq. Hə, yəqin ki, yani gələndən heç danışmağa belə vaxtım olmayıb onlar. Belə, həm də özüm istəmirəm, deyirəm, qoy belə alışsın. Alışsın, yani, Allah xoşbəxt eləsin, bir gün sabah gəlin gətirsin. Həyat tərzini alışsın. Bəli, bu da bir həyat tərzidir, əlbəttə ki. Hə, hərdən belə bacıma zəng edir, müəyyən sualları verir ki, nəyi necə eləyim, hazırlayayım. Paltar necə yiyorum. Hə, necə eləyim, hazırlayayım. Hə, biraz xorək barədə suallar verir. O bilir, yaxşı yeməklər hazırlamaq, amma yəni, müasir yeməklər bilir də, keçmiş yeməkləri telefondan öyrənir. Belə, maraqlı şey yaxşıdır Allah. Maraqlı bir həyat tərzidir, odur ki, Leman, özün için öz həyatını qur, gözəl həyat tərzin var, sağ-salamat getdin, bu belə o tərəfə getdi. Cabar müəllim, getdi San Francisco'ya. Təkcə orada olduz, yoxsa başqa bir şəhərlərdə də olduz? San Jose'de konsertimiz oldu, ancaq San Francisco'da kalırdık biz. Ümumiyyətlə, Xəyyam yaxşı bilir, elə Xəyyamın bu Saadet ansambulu da, bunlar tez-tez gedirlər ora. Bilirlər Amerika nə deməkdir. Yani, bəli, bəli, bəli. Neçə illərdir bunlar bilirlər. Biz də vaxtı ilə New York'da zaten olmuşuq. Ancaq deyim ki, Könül xanım baxmayaraq ki, birinci dəfə idi gedirdi ki, yeganə yeriydi ki biz getdiyimiz yer. Yəni orada burada çox olmuşuq da. Yeganə getdiyimiz yeriydi ki, o San Francisco'dan qayıtmaq istəmirdik. O qədər maraqlıydı. O qədər havası təmiz. Həm də səhv eləmirəmsə, mən Cabar müəllimlə danışdım telefonla. Soruşdum ki, mənə özümə maraqlıdır ki, yəni bizim diasporamız nə qədər yəni orada çoxdur. Deyir ki, maşallah olsun, yəni həm yerlərimiz çoxdurlar orada. Çoxdurlar, hə. Və həmişə var olsunlar, sağ olsunlar. Gəldilər, böyük dəstək oldular. Bəli, bəli. Xəyyamla tez-tez danışırdıq biz oradan. Yəni, xəbər verirdim Xəyyama ki, burada necədir vəziyyət, gözəldir. Yəni, diaspora orada çox gözəl bizi qarşıladı. Mədəniyyət Nazirliyinə təşəkkür edirik yeri gəlmişdən. Mədəniyyət Nazirliyinə çox böyük dəstək oldu bizə. Onların çox böyük dəstəyi nəticəsində yəni biz rahat getdik. Heç nədən problem olmadı. Belə çox rahat idi hər şey. Həqiqətən elə orada da buradan da təşəkkür edirəm. Belə yəni orada da çox gözəl qarşıladılar yüksək səviyyədə. Elə ona görə də elə qarşıladılar ki, yəni doğrudan çox rahat idi hər şey. Adətən hara gedirsən, elə son gündə deyirsən, yoxa gedim evə tələsim. Ancaq belə çox yaxşı idi. Və inşallah biz yenə davam eləyəcəyik. Hə, Noruz yəni, bayramında yəqin. Biz çıxırıq ora, demək ki, turlara çıxacağıq. Neçə, artıq 3 konsert danışılıb hal-hazırda. Anşlaq keçdi mi konsert? Çox, çox yaxşı idi. İndi... Konsertimiz konsert zalında oldu. Yəni, hansısa bir restoran səviyyəsində yox, konsert zalında bu çox gözəlliydi.
diasporada orada çok güzel təşkil eləmişdi bu konserti. Hatta deməli 31-i konsert verdiniz mi? Yo, 30-u. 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 Burada yo, burada elə 30-u var idi. 31-i də nəsə konsert oldu mu yoxsa 31-i istirahət etdi? O belə necə deyim? Ailə daxil. Ailə daxil oldu. Biz yığışdıq hamısı. Bütün Azərbaycanlılar onlarda belə bir adət kimi idi. Mən belə başa düşdüm ki, bütün orada nə qədər Azərbaycanlı var, bir çox qismi bir evə yığışırlar, bir evdə yığışırlar. Mən hətta paylaşmışdım. Evdə maşallah. Hə, yığışırlar, yəni çox ailə, yəni 5-10 ailə belə ən azı. Və bizi də dəvət eləmişlər ki, biz yeni il qarşılayacaq. Getdim, elə hə zarafata saldım, dedim, dünən mən sizə konsert vermişim. Deyəsən, bugün siz bizə konsert verirsiniz. Yəni doğrudan belə əməli başdı, yəni yeni il, yəni heç kim... O qədər maşallah mehriban yaşayırlar ki, çox gözəl yaşayırlar, maşallah olsun. Biz orada dünya Azərbaycanlılarının həmrəyliyi ilə bağlı konsertdə idik də. Orada o mehribançılıqda o həmrəyliyi hiss elədik biz. Maşallah. Maşallah. Onu hiss elədik. Buradan yəqin ki izləyirlər bizi. İctimai televiziyanı dünya izləyir. Bəli, ona görə bəli, gəlin. İzləyirlər. Hamımız bir salamlarımızı çatdıraq. Allah can sağlığı versin. Dünyanın harasında olursa olsun Azərbaycanlı olsun. Mən çox istəyirəm. Və səsiniz gəlsin. Daima zirvələrdən səsiniz gəlsin. Əziz həmvətənlərimiz. Bəli, Azərbaycan diasporasının sədri Həmid bəyə təşəkkür edirik. Vüsal bəyə təşəkkür edirəm. Və Əli bəyə xüsusilə təşəkkür edirəm. Belə, orada hər kəsin o zəhmətinə təşəkkür edirəm. Və bunu da vurğulayım ki, orada deməli saat 8-də başlayıb mütləq 10, yəni belə bir şey olmamışdı, deyirlər ki, o uzağı 11-in yarısı bitməlidir konsert. Çünki 11-də ora tamam təhvil verilməlidir. Yəni belə danışılıbdır, konsert zalı. Birinci dəfə idi ki, saat 12-dir, heç kim getmək istəmir. Mən belə qalmışam, ay Allah, belə pərdə arxaya baxa-baxa qalmışam ki, neyiniyim, bitirim. Oxuyub ya yox. Canlı olaraq mahların demək olar ki, hamısı canlı idi. Ancaq bir mahnını o... Orada əyləşənlərlə bir yerdə oxumağımızı istədilər. Yəni ki, həmin biz, həmin onlar o aylaçın mahnısı. Aha, bizdə fraqmentlər var. Əslində, həvəskar çəkilişlə, yəqin ki, üzürlü sayar tamaşaçılarımız, amma göstərməsək də olmazdı, amma reklamlardan sonra olacaqdı. Vaxtıdır mı reklamların? Aha, biraz sonra biz təqdim eləyəcəyik. Bu arada, Xəyyam. Bəli. Nə var, nə yox? Ənənəvi sual, nə var, nə yox, yaxşılıqdır. Xəyyam, çox gözəl kliplər çəkdirirsən. Çox sağ ol. Necə gözəl, 2017 sənə düşərli oldu. Mən bütün ansamblı, göstərin zəhmət olmuş ümumi planda, bax bu gözəl, min ansamblı deyəkdir. Bir günləri bütün heyət yerindədir, yəni bəziləri istirahətdədirlər. Özüm istirahət edə bilmirlər, amma onlar istirahətdədir. Bir neçə musiqiçi dostlarımız burada. Atarım bir-bir çəkək. Bizim başda olmaq, yəni klarnet ustadımız Vagif müəllim, hamı çox istəyir bizim axsaqqalımızdır. Aşımov deyirik ona, bizim gözəl piyanoçumuz, Emir qardaşımız. Və Nağarada Əli qardaşımız, alim bizdə udarniklarda, bir də ki, Anarı yəqin ki, siz yaxşı tanıyırsınız, gözəl musiqiçimiz. Anarı çox yaxşı tanıyırsınız. Artıq Anar, İctimai kanalın əməkdar artistidir. Əməkdaşımızdır, bizlə bir yerdə çalışır. Anar həm öz mədəniyyəti ilə, öz tərbiyəsi ilə, öz savadı ilə, sənəti ilə seçilir. Tamamilə doğru. Üzünə demək olmasın, amma hərdən elə şeylər var ki, onu demək lazımdır ki, bilsinlər ki. Ümumiyyətlə, Xəyyam, sən, belə deyək, səni müşahidə edən ansambl çox gözəl komandadan, kollektivdən ibarətdir. Komanda şəkilində hamı çalışa bilsinlər. Bəli. Anar biraz sonra da gəlsə ansambla, hamı onu çox istəyir, hörmət edir. Maşallah, maşallah. İnanın ki, bütün musiqiçilər, bütün müğənnilər, hamısı... Bizim, belə deyək, Xəyyamın bu gözəl kollektivindən danışır. Təşəkkür. Yenə də təşəkkür eləyirəm sizə. Çox sağ olun. Sizin səs sədanız həmişə gözəl gəlir və arzu eləyirəm ki, uğurlarınız bol olsun. Amin, hamımız. Yəni, özümüzə nə arzuluyuramsa, bax, sizə də onu arzuluyuram. Bundan gözəl nə ola bilər? Təşəkkür eləyirəm, bizim də dəstəmiz sayılır. Dəstəmiz eləyirəm. Belə reklamlara baxdıq, artıq reklamlardan da qayıtdıq, burası çox maraqlıdır, canlı ifalar, musiqilər, nələr baş verir, təsəvvür edə bilmərsiniz. Amma biz dedik ki, süjetə baxacaq, San Fransiskoda nələr baş verdi və Ay Laçın bizim xalq mahnımızı necə birlikdə ifa eləmişsiniz, əgər hazırdırsa baxaq süjetə, baxaq. Küllər dinə gəldi, dərbanələr yəldi.
Bravo, çok büyük teşekkürler. Hem size hem de ki bizim hem vatanlarımıza. Yani buyur. Ben hakikaten gurur duyuram, çok sevinirim. Yani bu işe gidip biz yani ne derecede dedi siz görürsünüz. Uşak vakti yani iller önce ben hemşe güzel canlı karifemiz Zeynep Hanımlar olarak hemşe görerdim böyle konserlerde. Hiç hatırımdan çıkmırdı. Hemşe hayallerimde canlandırırdım ki yani ne baksa, biz ne baksa biz de böyle kismet olar yerde yani, gidebilirik mi biz? Hiç vakit yani aklıma yani inanmazdım ki ben yani gidem oraya. İnanın ki orada da o günü hemen o anda ben Zeynep Hanım'ı hatırladım, yad edildim çok. Elə bildim ki sanki yani o görüntü gözümün, arzularım yani şükür elədim, çok sevindim. Hatta bir moment orada bir an duygulandım da ki ben o hayalimden keçirdim o arzularımı bir artık ben onu yaşayabilirim. Mənə qismət oldu. Belə buradan yenə də gözəl sənətkarımıza Allah can sağlığı versin. Allah can sağlığı versin. Yeni gəlmiş Köylü xanım. Ad günü ərəfəsində Zeynep Hanım'ı biz oradaydık. Belli. Ad günü mübarek olsun. Uzun ömürlü olsun. Ad günü mübarek olsun. Yeni ili mübarek olsun. Hem Zeynep Hanım'ın hem bütün halkımızın. Bütün herkesin. İfa. Bir ifa istedim. Hayyam. İşte. Yani ben hazırım. Buyurun. Benim buyurun güzel bir ifa gelsin. Yakın komşu oldu bu dünyada, ayrı ayrı doğuldu bu dünyada, ahır gelip bir oldu bu dünyada. Ey hayat sen ne garibesin, sen ay kimi baktın bana, sen gün kimi baktın bana, gözlerinin karasıyla güldü ömrün bekli bana. Aylar geçir, inler geçir, akın olur. Yandan gelir, doğma olur, yakın olur. Mehebette öten ömür nağıl olur. Ey hayat, sen ne garibesin. Ey hayat, sen ne garibesin. Yaşattı canımızda, gençlik eşki kaynadı kanımızda, kohum oldu atamız anamızda. Ey hayat sen ne garibesin, sen ay kimi baktın bana,
sen gün kimi baktın mənə gözlərinin qarasıyla güldü ömrün bəxti mənə aylar keçir illər keçir axın olur yanlar gəlir doğma olur yaxın olur məhəbbətlə ötən ömür nağıl olur ey həyat sən nə qəribəsən ey həyat sən nə qəribəsən when marimba rhythm start to play then this me make me sway like a lazy notion at the shore hold me close sway me more like a flower bending in the breeze bend with me sway with ease when we have a way away with me stay with me sway with me all the dances me feels the flow deep at my eyes we see only you only you have the magic technique when we sway I go weak I can hit the sense of violins long before it begins make me see as only you know how sway me smooth sway me now Keçir illər keçir axın olur Yadlar gəlir doğma olur yaxın olur Məhəbbətlə ötən ömür nağıl olur Ey həyat sən nə qəribəsən Ey həyat sən nə qəribəsən Ey həyat sən nə qəribəsən Təşəkkürlər, təşəkkürlər, çox böyük təşəkkürlər, Səadət ansamblı, Səadət. Təşəkkür edirəm, bu sintez bizdə keçən il yarandı, elə bizdə may ayında Amerika Birləşmiş Ştatlarında konsert proqramı ilə gedəndə buradan Mədəniyyət və Turizm Naziri bizi göndərirdi. Fikirləşdik ki, orada nə bir maraqlı sintez yaradaq ki, onların da necə deyilə, ürəyincə olsun. Düşündüm ki, iki klasik mahnı bir yerə birləşsə, daha da dostluq yaradır onlarla. Dostluq yaradır. Çünki bu Sway mahnısı bildiyiniz kimi Amerikanın ən klasik mahnılarından biridir. Bunu çoxlu ifaçılar ifa etmişdi. Həm Frank Sinatra, həm Michael Bublé, həm digərləri indiyənə qədər ifa edirlər. Hərəsi öz tərzində. Öz tərzində. Biz də necə deyərlər, öz tərzimdə ifa etdim bunu. Və bunu yeni bir aranjmanda təzəliyicə artıq radio versiyasını buraxdım. Düşünürəm ki, bizim tamaşçılarımızın zövqünü oxşayacaq və o həmin Amerika konsertdən bir neçə görüntüləri onun əsasında biz belə bir video rolik hazır edəcəyik inşallah. İnşallah, inşallah. Amma 2017-də, 2017-də mi oldu mu o klip Türkiyədə çəkildi? 2017-nin əvvəli, bəli, Zeynət Salih ilə olan klip. İstanbul mağazını deyirsiniz, yoxsa Röya nə olan? Yox, Röya, Röyanı salamlayıram, gözəl dostumu. Röya nə olan artıq 2 ilə yaxındı. O çoxdan olub, bilirəm, 1-2 il var. Zeynət xanımdan bəli, bax, yanvar ayından artıq Türk müğənnisi ilə Zeynət xanım. 2017, ümumiyyətlə 2017 yaxşı başladı. Yaxşı başladı. Yaxşı da bitdi. İnşallah bu il də yaxşı başladı. Məncə, ümumiyyətlə, pozitivə hər birimiz nastroy olsaq, yəni ki, həmişə də yaxşı olacaq. Köklənək də, pozitivə köklənək. Əziz tamaşaçılar, 404-1165 nömrələrinə telefon açın, həm söhbət olaq. Görək, siz necə qarşılamısınız yeni ilə? Harada qarşılamısınız? Başınıza bir iş gəlibmi? Məsələn, alimin başına iş gəlib. Bilirsiniz də, alimin başına nə iş gəlib? Ayın 31-i az qala qatarın altında qalıb. Ağıllı başlı, yəni... Alimi yenidən O da ikinci ad günü olub Anadan olub, bəli Həmin o ad günü biz qeyd edəcəyik Qatarın yanında nə inirdi? Qatarı keçirmiş Keçirmiş, yolu keçirmiş Əslində, qatarı da görməyib Qatar gəlib maşını vurub aparıb Amma inanın, bəli, maşın yoxdur demək olar ki Keçmiş olsun Keçmiş olsun, çox keçmiş olsun Danışdıq o ətrafda o ya Hər halda, yəni, ən pis olan hadisə bu olsun. Hə, inanın, maşından əsər alamət yoxdur. Amma alim saxsalamat qalıb. Alim, sənə can sağlığı... Anar da satıb maşını deyir. Deyirsən, maşını satıb. Deməli, can sağlığı arz oluram hər birinizə uşaqlar. Kollektiv belə bir şeydir də. Yəni, tək əldən heç vaxt səs çıxmır. Və çox...
sevirəm mən kollektivi. Ona görə də həmişə deyirəm ki, ilk olaraq kollektivimə can sağlığı, sonra da özümə can sağlığı var. Sözsüz. Eləcə də təkəldən heç vaxt səs çıxmaz. Tamam, o ki qaldı gözəl kollektiv. Yəni, olmalıdır ki, yəni hər şey yaxşı olsun. Bəli. Baxın görürsünüzmü? Hərə bir cür ayın 31-nə hərə bir cür qarşılayıbdı. Amma bir maraqlı Lamiyə xanım, siz demədiniz siz harda qarşıladınız? Yəni hamı bildi, biri qatarın yanında, biri Amerikada, iş başında. İş başında. Düz səhər saat 4-ə qədər burdan salamlayıram. Nuri mənim qardaşım artıq hamı bilir. Nuri sərinləndirici. Rusiyadadılar bu dəqiqə. Jane, Vitalik, hamımız bir yerdə idik. Burdan hər zaman Nuri bu kollektivi və Xəyam hər zaman tərifləyir. İnanın ki, belə hər bir kəlmənin başı axırı, yəni oradan gəlirlər deyə, bir yerdədirlər, bir yerdə olursunuz tez-tezliyə. Həmişə yaxşısını deyir. Bu kollektiv çox müğənnilərlə münasibətdədir. Və bəli, bütün müğənnilər də hamısı bu kollektivdən razıdır. Çox sağ olsunlar. Təşəkkür. Hamı razıdır. Bilirsiniz, hər şey əslində Xəyyamdan gəlir. Əslində kollektivin başında, arxasında dayanan o insan gərək düzgün insan olsun. Qoy məndən inciməsin heç kim. Elə kollektivlər var ki, heç onlarla müğənnilər oxumaq istəmir. Elə mən özüm də yəni çalışıram ki, heç kim mən yəni düşməyim ki, sonra sabahlarım bu sözlə çıxmasın deyə mən rahat oluram, deyirəm mən ya məşğulam, ya gələ bilmirəm. Hansı bir bəhanə tapıb getməyə bilərəm, amma deyirəm ki, rahat olsun deyə. Amma bax, Saadət ansambl elə ansambldir ki, o bütün müğənnilər razıdır, hamı da oxumaq da istəyir, hamı Vaqif müəllim bayaqları burada. Bizim bir nömrəmiz var və bir nömrə də ki, bizim ağsaqqallardan ibarət olur. Onlardan irəli gəlir. Nə qədər böyüyə biz hörmət edəcəyik, o qədər də bizim ruzu bərəkətimiz hər zaman olacaq. Onu da həmişə söyləyirəm. 404-11-65 nömrələrini telefonu aça bilərsiniz. Deyir, bir sual veriblər Xəyyamə. Xəyyam, filmə və ya seriala çəkilmək istəyərmi? Qəti sürətdə yox. Yox. Çünki təkliflər də çox olub, yəni bütün rejissorlar maşallah olsun mənimlə dostlar, amma incimirlər, çünki bilirlər ki, mənim bu qabiliyyətim yoxdur yəni, hər halda. Yoxdur? Yox, mən biraz utancaq olan insanam və məncə bu mənim deyir. Yəni, aktor olmalıdır, səhnədə müğənni olmalıdır. Mən çəkilmişəm bir filmdə, yəni İlham Qasımın filmində, Oğlan Evi filmində çəkilmişəm, amma öz müğənni olan rolümdə yəni çəkilmişəm. Müğənni obrazında. Həm də ki, filmin soundtrackı mənim mahnım gedib orada. Yəni, bu qədər. Yəni, bundan artıq mən özümü göstərə bilmərəm. Digərləri, yəni, özləri bilər. Yəni, məncə aktorluq, yəni aktor olmalıdır. Mən incə sənəti bitirməmişəm və aktor deyirəm. Mən musiqimlə məşğul olsam daha yaxşı olar. Çox razıyam. Çox gözəl. Könül xanım, veriliş açırsınız. Xeyirli uğurlu olsun inşallah. İnşallah, inşallah. 82-lə getmişdiniz, yoxsa rolə çəkilmişdiniz? Yox, elə roldan fikirləşirdim, bir görün, mən rol afara bilərəm. İnşallah, yəni əlbəttə ki, bilənlər bilir, bilməyənlər qoy bilsinlər ki, bütün bu işlərin, yəni, necə deyim, bu işlərin başında, yəni, öhdəsində hər zaman sən, Lamiyə, dayanmışsan, yəni, bu işlərin hər doğrudan yüksək zirvəsində sənsən, yəni, sən olmasan, açığını deyim ki, mən o işlərin öhdəsindən heç qəti gələ bilmərəm. Yəni, Xəyyam demiş, hər kəsin öz işi var. Mənim işim ancaq oxumaqdır. Yəni, o işlərimə görə, o uğurlarıma görə də mən dönə-dönə yenə də təşəkkür edirəm sənə. Çünki heç zaman xatirimdən çıxmır. O vaxtda təklif olanda mən doğrudan səsləndim ki, mən hara veriliş aparmaq. Lamiyə deyir ki, bacaracaqsan. Mən bilirəm ki, dedim, veriliş apara bilmərəm, dedim, niyə apara bilmərəm? Mənim yaxşı yadımdadır ki, mən də elə qonaq olmuşdum sizdə, amma bu çox çətin məsələdir. Çox çətin. Onun üçün də insanlar lazımdır ki, sizə necə deyilər, ruhlandırsınlar. Mən bir praktika keçdim. Deyirdim ki, mənə sual verəndə, mən bilirdim ki, çətin cavab verə bilirdim də, yəni o müsahibəni məndən çətin alırlar. Deyirəm, mən orada verişdə danışa bilməyəcəm də, ən azı bunu. Lamiyə deyir ki, danışa bilməyəsən, zatı oxuya biləsən. Oxuyarsan. Danışa bilməyəsən, dedim, oxuyarsan. Amma belə-belə yalan-yalan gəldim, nəsə alındı, mən sənə doğrudan təşəkkür edirəm. O ortalıqda olanda, yəni haradasa bir məclislərdə deyilir ki, sən yaman yaxşı axır vaxtlar danışmaq oraya misən? Məşqlər güclü gedir. Dedim ki, bəs praksika keçdim, məşqlər güclü gedir. Sən xəyam, məşq eləmək lazımdır. Özlərində işləməlisən, öyrənməlisən. Doğrudan belə deyil. Ümumiyyətlə, mən deyim ki, mən rus sektoru qutarmışam. Yəni, Azərbaycan dilində danışmağı, yəni, necə deyil, həyatdan öyrənmişəm. Rus məktəbi bitirmişik mən. Rus məktəbi bitirərkən,
Yani hamı Rus dilində danışır bizim vaxtda. İndi də elə danışırlar, evdə də elə Rus dilində danışırlar. Ona görə də Azərbaycan dili mən sevmişəmsə bu dili və bunu öyrənmişəm. Həmçində hər bir peşəni insan sevsə, məncə onu öyrənməyə olar. Ona görə də indi yenə də biraz fasilə oldu, biraz ara verdik. Çox oldu, hə, deyəsən. Dünən oldu. Xeylax, ara vermişik, amma davam olacaq. Çoxdan başlamalıyıq əslində, yəni üzrlü sayısının hər kəs biraz vaxtımız, zamanımız azdır. Ümumiyyətlə, yeni ildən qabaq biz çəkiliş eləməliydik, yəni bu Amerika səfərimizə görə qaldı. İndi inşallah mən tam hazıram, belə verilişimizi başlayaq. Bir könüldən çox qısa bir günlərdə sizinləyik, sizin görüşünüzə gələcək inşallah. Qısa vaxtda. Qısa vaxt, bizə biraz vaxt verin ki, inşallah ki, yəqin ki, bir neçə gündən sonra, bir neçə ay olmaz, bir neçə gündən sonra inşallah görüşünüzə gələcək Könül xanım. Belə, mən sizə sponsorlarımızdan danışacağım, dostlarımız, nə yaxşı ki varsınız. Ümumiyyətlə, dostlarsız olmaz, sponsorlarsız olmaz, dəstəkçi olmasa təbii ki, olmaz. Mən isə təşəkkür eləmək istəyirəm Melisa qrupa. Bilirsiniz, əziz dostlar, artıq bugündən etibarən saat 13:30 deyəndə İctimai Televiziyadan həmişəki tərzə baxacaqsınız və həmişəki tərzdə də maraqlı məlumatlar alacaqsınız. Maraqlı məlumatlardan biri də odur ki, Melisa qrupda yeniliklər var. Həmişə məndən yenilik gözləyirsiniz axı. Melisa, Melisa qrup, deməli, Melisa Residence, Melisa Park və Melisa Azadlıq deyilən məkanlarımız var, tikintilərimiz gedir və hər kəs, bir çox məşhurlar artıq oradan ev alıb. Bəli, bizim Anar da Melisa'da yaşayır. Çox da razıdır, biraz sonra Anarı danışdıracaq o haqda, amma sizə demək istəyirəm ki, dostlar, deməli, bilirsiniz ki, dekabr ayının 31-nə kimi bir çox layihələr yerinə yetdi. Təzəlikcə bilmişəm ki, iki evimiz qaraş hədiyə idi. Axı, dekabr ayının 31-nə kimi ev alan Melisa Residence-dən ev alana qaraş hədiyə verilirdi. İki evimiz satılıb və hədiyələri də üstündə. Can sağlığı ilə. Amma qarşıda nələr gözləyir bizi, elə onu da bilməlisiniz. Belə ki, dediyimiz kimi Melisa Park'dan danışmaq istəyirəm və Melisa Park'da artıq 4 mənzil qalıb. 25 il ipoteka, ayda 199 manat ödəməklə tam təmirli və təmirsiz mənzillər, o sizin artıq öz istəyinizə baxır. Deməli, 4 mənzil qalıb. Tələsin, o 19 mənzil idi mən elan eləyəndə, artıq 4 mənzil qalıb, hər kəs alır. Evli eşili olmaq çox gözəl bir şeydir. Bir də görürsünüz ki, deyir ki, oğlumu evləndirə bilmirəm, evi yoxdur. Niyə yoxdur? Melisa qrup ev verir, Melisa qrup ev təklif eləyir. Elə evlər təklif eləyirlər ki, ona hər kəs gedib ev ala bilər. Ona görə də 25 il ipoteka ayda 199 manat ödəməklə siz ev ala bilərsiniz. Bax, bu layihə davam edir. Və yenə də deyim ki, A, B, C binaları təhvil verilib. Görürsünüz, gözəl binalarımız. Həsən Bəzərdabi 92A ünvanında yerləşir. Hal-hazırda D binası təhvil ərəfəsindədir, təhvil veriləcəkdir və o 4 ev D binasında qalır. Tam təmirli, hazır binadan artıq son 4 mənzilimiz qalıb ki, onları ala bilərsiniz, əldə edə bilərsiniz. Y binasının 3 bloku tikilib və yaxın günlərdə F binasının tikintisinə başlayacaq. Əssalam, odur ki, Melisa Park'da vəziyyət çox gözəldir. Yaşıllıq, abadlıq işləri aparılıbdır. Uşaqlar üçün oynamaq. Ünvan haradadır? Həsən Bəzərdabi 92A. Deməli, bax, İctimai Televiziya paralel küçədə də Həsən Bəzərdabi 92A. Paralel küçədə. İnanın, o qədər gözəl məkan. Sizə yaxındır. Anardan bir mikrofon verin zəhmət olmasa, mən Anarı danışdırım. Anar necədir? Bax, götür mikrofonu. Yaşayırsınız orada. Anar yaşayır orada. 2 ildən artıqdır yaşayırıq orada. Heç bir problemi yoxdur. Çox gözəl. Çox rahatdır. Çox rahatdır. Hərdən Anarı işlə tapmayanda. Çıxarışını verdilər vaxtında, isti su, hər bir şey. Yəqin böyük əziyyət çəkirsdi işə gələndə, çox uzaqdır. Yox, bilirsinizmi nə baş verir? Deməli, zəng elirəm ki, deyirəm Anar hanı tapın Anarı. Anar sən demə evdədə, yığırlar Anarı, Anar 2 dəqiqdən sonra gəlir. Deyə bilmirəm ki, haradaydın, buradadır. Tuta bilmirik də ki, evdədir yoxsa işdədir, işin yanında da axı. Ona görə can sağlığı ilə. Belə, Melisa Residence-dən də deyə bilərəm bir neçə kəlmə. Həsən Bəzərdabi 92A ünvanında yerləşən siz yaxınlaşın bizim baş ofisimizə və o baş ofisdə sizə Ulduz 3939 və 050-240-3939 nömrələrinə telefon açın, ətraflı məlumat biləcəksiniz. Amma baş ofisdə sizə ətraflı məlumat verəcəklər, evləri də sizə göstərəcəklər. Mənzilləri də evlərdə, ona görə sizin yaxınlaşmağınız lazımdır. Veriliş bitən
kimi mənə telefon açırlar. Məni tanıyanlar, axtarıb tapırsınız məni. Mən axtarıb tapmayın. Nömrələri vermişəm. Gedin, ətraflı məlumatınızı öyrənin. Melisa Residence-də bu binanın iki blokunun tikintisi sürətli şəkildə davam edir. Yəni bugün sabah 17 mərtəbə artıq tikilib. Orada da Ayeviyəsi Lalə var idi. Əli Muxtarova ev alıbdı. Aşağı mərtəbələrdə o gün belə yolla keçirdim. Mən tez-tez Melisaya gedirəm. Gördüm ki, artıq pəncərələr qoyulub 4-cü, 5-ci mərtəbələrdə. Pul vermək lazımdır. Öncə. Onu artıq onlarla danışırsınız. Çünki kvadratı var, çünki böyüklüyü, kiçikliyi var. Yəni çox onu anarla danışacağam. Onu anarla danışırsınız. Ulduz 39-39-a telefon açın. Və əlavə olaraq da deyim ki, fasadlar artıq hazırlanıbdır. Yəni, bilirsinizmi fərqliliyi nədədir? İsti olanda havalar eviniz sərin olacaq. Bayırda sərin olanda eviniz isti olacaq. Elə bir fasadlarla bəzədilir ki, düzəlir ki, əsas odur ki, rahatlığımız olsun. O rahatlığı da biz Melisa-dan axtarıb tapacağıq. Əziz dostlar, yaxınlaşın, Melisa qrupa müraciət eləyin. Anarın dediyi kimi, isti soyuq su hər zaman, çıxarış, kupça, texniki pasport, hər şey var. Yaşıllıq var, abadlaşma işləri gedib, 5 mərtəbəli avto dayanacaqlar, spa mərkəzləri, restoranlar tikilir artıq hazırdır. İnanın, o qədər gözəl deyirik, park eləməyə maşınımızı qoymağa yerimiz yoxdur bizim həyətimizdə. Amma 5 mərtəbəli avto dayanacağı var. Odur ki, can sağlığı ilə gedin Melisaya, müraciət eləyin, ev alın, evli eşikli olun. Melisadan ev almaq prestij sayılır. Könül xanım, bir dənə gözəl musiqi gəlsin. Siz Quba qızları oxuyun. Biz də, bəli, biz də sonra daha sonra reklama keçəcəyik. Buyurun. Sözləri ilə Yuşvay Firahimində. Bəli. Oxuyaq. Qubalı Yuşvay Firahim. Arzu
razı dilekdir. Ətirli çiçəkdir bu bağ güzərə. Belə proqramımız davam edir. Biz həmişəki tərzdə yeni vaxtımızda, əziz dostlar, bizə yenicə qoşulan dostlara demək istəyirəm ki, bundan sonra, bugündən etibarən siz İctimai Televiziyada saat 13.30-da həmişəki tərzi izləyəcəksiniz. Düz saat 15.00-a qədər sizinləyik, həyat tərzinizə səyahət eləyəcəyik, həyat tərzinizə daxil olacaq və sizinlə söhbətləşəcəyik, dərdləşəcəyik. Yəni, istəsəniz də, istəməsəniz də saat yarım sizin evinizə qonaq gəlirik. Yəqin istəyərsiniz də, hər halda. Belə, dostlar, daha bir dostumuzdan da danışmaq istəyirəm. Bu, Farfar Galeridir. Bilirsiniz ki, Binət Ticarət Mərkəzinin girişində yerləşir Farfar Galeri. Bizim jurnal masamızı bəzəyən gözəl bir meyvə qabı var. Amma mən deyərdim, həm də şirniyyat qabıdır. Yəni, onu xanımlar nə cür görürsə, Körün xanım, o cür istifadə edə bilər, deyilmi? Yəni, meyvə qabı kimi, şirniyyat qabı kimi və ya tort da qoymaq olar, kiçik bir tort. Çox gözəl qabları, görmüşdə qabları var. Yer gəlmişkən bir daha təşəkkür etmək istəyirəm. O zaman mənə olan hədiyələrini bizim qızımızın cehizliyinin içində ən gözəl bəzək, yəni yaraşıq verirdi. Təşəkkür edirəm. Doğrudan çox gözəl qablardır. Yəni, bir-birindən gözəl. Hətta ora gedib yaxından tanış olsanız görərsiniz. Yadınızadın bir dəfə çəkilişə getdiyi ora çox qəşəng idi. Yəni, seçim o qədər gözəl idi ki və çox yüksək səviyyədə yəni görünüşləri, yəni göründüyündən də baxın, görsənir ki, keyfiyyətlidir. Gözəllik, bir evi bəzəyəcək qədər gözəl aksesuarlardır. Mən deyərdim, meyvə qabları, çay və yemək dəstləri. Sonra çılçıraqlar, xüsusilə əziz dostlar, çılçıraqlar 2500-dən çox çeşidi var çılçıraqların Farfar Galeridə. Yəni, əslində, heç bir mağazada, bəlkə də var, mən bilmirəm. Mən tanıdığım, gördüyüm mağazalarda o cür çoxlu çeşid yoxdur. 2500-dən çox çeşidi var. İstənilən çılçıra, baxın, kadrları görürsünüz. Və istədiyinizi bir dənədir. Ondan ikincini almaq üçün sifariş edirsiniz. O demək ki, sənin evində olacaq, başqasının evində olmayacaq. Yəni, bu da gözəl bir şeydir. Və ən əsası da nədir? Əslində, Farfar 30-dan çox məşhur Avropa brendini Azərbaycanda yeganə satış nümayəndəsidir. Almanya, İtaliya, İspanya əvvəllər gedir deyə deyirdik, hara gersən, Çexiyaya gedirəm, Çexoslovakiyadan çılçıraq gətirəcəm. Artıq buna ehtiyac yoxdur. Almanya gedirəm, Madonna servis gətirəcəm, qızıma cehiz, çay, yemək dəstidə. İndi ona ehtiyac yoxdur ki, Madonna özü də gəlib, Almanya da gəlib Bakıya. Yəni, İspanya, Çexiya, Böyük Britaniya, Portugaliya, Avstriya və s. Yəni, harada gözəl, belə deyək, yaraşıqlı, keyfiyyətli məhsullar var. Bakıda olan məhsulları gedib elə orada Almaniyanın özündən, Amerikanın özündən tapmaq olmur. Tapmaq mümkün deyil. Çünki orada ən gözəl, bəli. Hamısı bura gəlir. Biz axı şöhrət pərəsik, biz gözəllik sevənik, biz keyfiyyət sevənik. Ona görə ən keyfiyyətlərini alıb gətiririk bura. Heç qırağa da getmək lazım deyil. Cehiz almaq istəyən valideynlər, sizi Farfar Galeriyə dəvət edirik. Əslində, belə deyək, yeni ilə qədər də sürprizlər var idi Farfar Galeridə. Artıq sürprizlər bitdi. Mən sizə dedim, axı, vaxtında gedin. Bəli, endirimlər var idi. Artıq yoxdur. Odur ki, siz mən deyən kimi mütləq istifadə edin, yararlanın və yenə də olacaq, yenə də, amma bunu gözləməyin. Çünki çox gözəl yeni məhsullar gəlibdir. 24 karatlıq qızılla bəzədilib və xüsusilə də bütün bir çox əşyalar, kristal, şişə, seramik və ziynət əşyaları ilə yığılıb. Swarovski daşqaşlarla işləndir, xüsusilə Çevik, İtaliya brendlərdir də, yəni ümumiyyətlə Farfar Galeri multibrend mağazadır bilirsiniz və brend istəyən, axtaran hər bir kəs mütləq getməlidir Farfar Galeriyə. Binə Ticarət Mərkəzinin girişində yerləşirik. Ən əsası Farfar bütün məhsullarına sertifikat verir. Belə ki, əldə etdiyimiz məhsullar həm də zəmanətlidir. Cehiz almaq istəyən valideynləri dəvət edirəm, rahatdır da. Qaynana deyirsən, bax, zəmanətim var, bax, sertifikatım var. Məhsullar sonra deyirlər, hanı deyirdim bəs belə? Xeyr, elə bax belə, doğrudan da belə. Farfar Galeriyə getsəniz, əziz dostlar, həm evinizi, yeni təmirdən çıxan evləriniz varsa, əgər cehiz axtarırsınızsa, hədiyə verəcəksinizsə, qonaq gedirsiniz, Cəbər məhəm, qonaq gerirsiniz, evdə 5 dənə xanım var. İndi hərəsində bir ətir parfüm alsanız gör, hara vurur. Amma bir dənə ümumi bir
meyve qabı alırsınız, hamısı da sevinir. Evə qoyurlar, vəssalam. Bütün meyvəni qoyurlar ona, hər əsində bir meyvə yeyir. Bir meyvə yeyir, vəssalam. Belə, təşəkkürlər Farfar Galeriyaya. Dostlar, hər birinizi dəvət edirik. Bu keyfiyyətlə yaxından tanış olun. Həftə bugün başlayıb, amma siz həftənin sonunu gözləməyin. Gedin, baxın, səhər saat 10-dan axşam saat 9-a kimi Farfar Galeri qulluğunuzdadır. Təşəkkürlər bizim sponsorumuza. Və Zdrava kremlərindən də danışacağam. Zdrava kremləri, Balqaristan istehsalı olan Aroma şirkətinin istehsalı olan Zdrava kremləri apteklərdə. Dünən bir xanım zəng eləmişdi. Dedi ki, bəs mən aptekdən Zdrava kremi tapa bilmirəm. Yox, əstafıla. Dedi ki, mən Zdrava kremi tapa bilmirəm. Dedim, hardan axtarsınız? Dedim, marketdən. Dedim, marketdən axtarmayın. Gedin aptekə. Ona görə də bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Zdrava kremlərini apteklərdən əldə eləyəcəksiniz. Ucuzdur qiyməti, amma hər evdə olmağı çox vacibdir. Niyə? Çünki sadalayacağım. Zdrava kremləri dəriyə qulluq deməkdir. Və əgər dəridə hər hansı bir qaşınma var, allergik, belə deyək, artıq görürük ki, bu kimi, allergiya kimi əlamətlər var, mütləq zdrava kremlərindən istifadə edəcəyik. Nazik qatından çəkəcəyik, əziz dostlar, səhər və axşam. Allergiyası yoxa çıxacaq, qaşınırsa dayanacaq dərhal. Bişməcələr, körpü uşaqlarda bişməcələr olur. Yəni, əziyyət çəkir uşaqlar, ağlayırlar və ya görsüz dişləyir onu həşəratlar, elə böyüklər də, balacaları da, həşəratların dişləmələrini. O dəqiqə, əziyyət ki, qaşınmalar varsa, o dəqiqə onun üstünə nazik qatla zdrava kremləri çəkəcəyik və dərhal yoxa çıxacaq. Və sızanaqlar, sıyrıqlar, daha çox çivzələr yeni yetmələrdə olur qız və oğlanlarda. Kosmetologlara getməyə utanırlar, gəncdirlər, üzlərində qızartılar və çivzələr, sızanaqlar. Əziyyət çəkməyin, valideynlərsə fikir eləyir. Yox, fikirə ehtiyac yoxdur, fikir eləməyin, sadəcə. Zdrava kremlərindən səhər axşam üst qatına çəkəcəksiniz, nazik qatla və bilirsiniz ki, sızanaqlar xüsusilə harada əmələ gəlir? Yağlı dərilərdə, bu isə zdrava kremləri isə pH balansını təmizləyir, ona görə də yağlı dərilərdə o dəqiqə sızanaqlar aradan qalxır. Bundan başqa çox tərləyən insanlar iydən, qoxudan və tərdən azad olmaq istəyirsinizsə, sadəcə zdrava kremi çəkəcəksiniz qoltuq altı və elə tərləyən üzdürsə, yəni rəngi yoxdur. Odur ki, hara tərləyirsə, bax, ora çəkəcəksiniz kremlərdən nazik qatla və salam. İyi qoxu da gedəcək, çünki zdrava kreminin çox gözəl iyisi var və aradan qalxacaqdır tərləmədə. Dodaqdakı uçuqlar, görürsünüz, qorxudan və ya qrip xəstəliyindən, bu dəqiqə hamı xəstədir, çox virus yayılıbdır. Ona görə də uçuqların da üzərinə çəkirik və aradan qalxır. Kişilər təraşdan sonraki qızartılar, səpmələr, deyirsiniz ki, üzümü qırxa bilmərəmi, sonra səpir. Üzünüzü qırxın rahatca və zdrava kremi çəkəcəksiniz. Qadınlar epilyasiyadan sonraki problemlər dəri, sinə və daban çatlarında çox böyük ehtimalla zdrava kremləri istifadə edəcəksiniz. Daban çatlarında xüsusilə rayondan bir çox zənglər gəlir, xanımlar soruşurlar. Düşünürəm ki, bugün sabah rayonlarda da olacaq apteklərdə. Çünki əgər apteklərdən soruşurlarsa, siz də depo deyilən bir yer var, oradan istəyəcəksiniz. Telefon nömrələrini görürsünüz. Biz istəyirik ki, siz rahat olasınız, sağlam olasınız dostlar. Mən sadəcə tərkibini də deyim, xatırladım. Sink, aksid, sumaq, çoban yastıq ekstraktı, vitamin E və D pantenol. Dedim və bildiniz ki, artıq bunun tərkibində nələr var. Ona görə də xeyirli tərəfləri çoxdur. Çox xeyirli tərəfləri var. Sadəcə mütləq istifadə eləmək lazımdır. Zdrava kremləri almaq üçün apteklərdən mütləq soruşun. Ucuzdur. Hər kəsin əlinin altında olsun. Və oxuyaq, oxusunlar deyir. Kim oxuyacaq? Kim istəyir? Canlı-canlı bəlkə bir ifa, bəlkə hamı bir yerdə bir canlı ifa. İlham pərisi. Nə ifa eləyəsiniz? İzin versəz, mən istəyərdim, sənə ehtiyacım var. Oxuyaq mağazı. Mənə ifa edeyim sizə üçün. Buyurun. Bugünlər onu tək ifa edəcəm, amma... Buyur, buyur, buyur. Buyursunlar. Seni düşündüğüm kadar, seni aktardığım kadar, sana vurulduğum kadar hiç bak aşık olmadım,
sen bir başkasın ya. Sana ihtiyacım var. Senli gecelerimi hesretini yaşayıp yastığıma yağan damla damla gözyaşlarında senin adını yazıp gecelerin adı yok. Gecelerim karanlık, yalvarırım sana hiç olmazsa bir cene gel. Yuhuma gel bir anlık. Seni düşündüğüm kadar hiç kesi düşünmedim. Seni aktardığım kadar hiç kesi aktarmadım. Sana vurulduğum kadar sen bir başkasan ya. Seni düşündüğüm kadar hiç kesi düşünmedim. Seni aktardığım kadar hiç kesi aktarmadım. Sana vurulduğum kadar hiç bak aşık olmadım. Sen bir başkasan ya. Sana ihtiyacım var. Yağışın nəğməsini duya bilən ürəklər yarı düşünməyi qadağan etsək də biz ərdən sözə baxmaz ürəklər. Ürəyim səni istər, səni istər səbəbsiz. Yalvarıram sənə heç olmazsa yuxularımda yanıma gel xəbərsiz. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər sən bir başqasan ya. Səni düşündüyüm qədər heç kəsi düşünmədim. Səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər heç vaxt aşıq olmadım. Sən bir başqasan ya. Sənə ehtiyacım var. Heç kəsi düşünmədim, səni axtardığım qədər heç kəsi axtarmadım. Sənə vurulduğum qədər sən bir başqasan ya. Səni düşündüyüm qədər, səni axtardığım qədər, sənə vurulduğum qədər heç vaxt aşıq olmadım. Sən bir başqasan ya. Sənə ehtiyacım var. Sənə, sizə ehtiyacım var. Teşekkür. Təşəkkürlər. Təşəkkür edirəm. Rəyanı salamlayaq burdan. Mənim gözəl dostum, gözəl ürəkli dostum. Duetiniz də superdir.
Yani, çok sağ olun. İfa Ela. Müellif. Müellif Murad Arif. Murad Arif'i buradan salamlıyorum dostumun. Mənim əziz dostum. Buradan salamlar göndərirəm. Murad da artık demək olar ki öz solo kariyerasını da başlayır ve çok güzel de alınır. Yaxşı mahnıları var. Yeni mahnıları var ama bize vermir. Daha özü oxuyar da. Söz verir ki bu yakınlarda bir yeni bir mahnı yazacak. İnşallah. Çünkü doğrudan mənim oyunla işbirliğim çok maraqlıdır ve mənə yani ki yaxındır. Ona göre düşünürüm ki tezlikle benim konsert qabağı yeni bir mahnı məhcür yazacak. İnşallah. Eşk olsun Murad Arif'e. İnşallah. Könül Hanım, belə bir söz söhbət gəzir ki, Heydər Əliyev adına sarayda konsert olacak. Sizin konsert. Bugün mənim səhrəməkdən gəlib mənim ki. Deyirəm ki, əzirəm ki, mənim ürəyimdən sadəcə keçib. Aha. Bunu kim, nə tez bilə bilir. Artıq xəbər yayılır. Hə, yox. Zarafat bir yana, sən mənim ürəyimsən, sən bilə bilərsən də daha belə. Var, fikrimiz var inşallah. Vaxtı hələ bəlli deyil, deyil mi? Yox, lap dəqiq deyil. Sadəcə fikirləşirəm yaz aylarında. Amma mütləq yəni fikrimiz də var, inşallah istəyirik. Bir gün, iki gün? Çoxdandır. Hələ ki, birdən başlayaq görək də. Nə olur? İnşallah iki gün də ola bilər, amma indi öncədən heç deyə bilmərəm. Əslində Xayyam da konsert veribdi Heydər Əliyev adına. 2011-ci ildə vermişdim və bu il artıq demək olar ki, bu həftə artıq dəqiqləşdirəcəyik ayın neçəsi, ya mayın əvvəli, ya aprelin axırında. İnşallah, yəni, inşallah. Artıq inşallah. Böyük bir orkestrlə, Vaqif Gərəzadənin rəhbəri ilə simfonik və estrada orkestrindən bir yerdə inşallah konsert olacaq. Düşünürəm, ola bilsin yeni bir bizdə konsert salonları artıq açılıb, maşallah olsun, ola bilər hansı bir yeni bir məkanda olsun. İnşallah. Ya da Heydər Əliyev sarayında olsun. Yəni, inşallah o barədə bu həftə ərzində onu artıq təsdiqləyəcək və bütün tamaşçılarımıza inşallah onu xəbər verəcək. Xəbər inşallah. Olacaq inşallah, mütləq. Məncə vacibdir. Vacibdir ki, hər birimizə lazımdır, yəni çoxdan da artıq. Yəni özümüzün də arzumuzu özümüz də darıxırıq. Yəni o səmimi ünsiyyətdən ötürü inşallah uğurlar hər birimizə görək. İnşallah. Cabbar müəllim, nəvələr necədir? Allaha şükür hamı yaxşıdır. Həyat tərzində nə var, nə yox? Salamatçılıqdır, gözəldir hər şey. Hər şey yaxşıdır. Hər şey gözəldir, hər şey yaxşıdır. Çox şükür olsun Allah'a. Bir qarşına bir çay qoyur. Əsas o deyir, mən deyirəm ki, gəlin gəlir, yaxşı eləyir. Bu dəyə, bir, həmişə qaynatalar nədir, oğluma yaxşı olsun, mənə də bir qabağıma bir çay qoysun, gülər üzünə. Bu dəqiqə Nərmanovda bizim yaşadığımız ərazidə bütün evləri sökürlər. Nə çay görürük, nə yemək görürük. Ancaq o evə gedəndə bəli, o, Allah saxlasın bütün evladları, balalarımın evinə gedəndə əlbəttə ki, çay da olur, çeyrədi gətirirlər, çox gözəl olur. Ona görə də yoldaşınıza bir salamlar göndərək də. Bəli, hamısına salamlar olsun burada. Gözəl-gözəl salamlar, gözəl xanım xatın yoldaşınıza. Gözəl salamlar olsun hamısına. Orada olan gün vaxtlarda, deməli nə vaxt baxdımsa, Cabbar müəllim, yəni telefonla nəvələrini maraqlanır. Deməli, baxıram, yoxdur, gedirəm, görürüm, dükanda ancaq nəvələrini alış-veriş edir oradan axtarır. İnanın ki, ancaq nəvələrimi almışam, orada nə almışam. Yaxşı elə. İnşallah başınıza gəlsin. İnşallah. Belə, az qalıbdır, qorxma. Bir ilə, iki ilə inşallah deyəcəm indi. Dəniz Mebel Salonuna təşəkkür edirik dostlar. Bizim sponsorumuz, 18 illik dostlarımız Dəniz Mebel Salonu. Babək prospekti Zakir küçəsi 11-də yerləşir. Yeganə məkandır ki, 18 ildir bizlə dostluğu. Arzu müəllim, Samir müəllim, bütün kollektiv, çox güləriz kollektiv var. İnanın, ora getdinsə, bir mebel lazımdırsa, mütləq nəsə alacaqsan. Çünki Tural qardaşımı xüsusi, İbişi, hamısını salamlayıram, ad-bad çəkirəm. Bilirsiniz niyə? Hamısı qulluğumuzdadırlar. Tamaşaçılar, hətta televiziya tamaşaçıları gedib nəsə alırlar. İnanın, bu ki bizim dilimizdən çıxır, sonra zəng eləyib bizə deyirlər. 100 dəfə deyirlər ki, sağ olun, nə yaxşı dediz, getdi, aldıq. Nə yaxşı qulluq elədilər, nə yaxşı xidmət göstərdilər. Bir tamaşaçı zəng eləmiş, heç tanımıram, bu bir xanım idi.
dirəmi keçin özən girib ki, gedirəm ev alım ha. Qarant durumu sən dedim ay dayı. Dedi Şəmkirdən gəlmişəm. Lamiyədir, özdə belə qəşəng lamiyədir dedim bəli. Gedirəm ev alım ha, qarantsan dedim dayı nə olar? Gedin maraqlanın. Yəni tamaşaçı ki bizim dilimizdən eşidir Cəfər müəllim. Biz də qarandıq. İndi ona görə də o günü zəng girib deyir ki, nə yaxşı deyir dedin. Mən getdim deyir həm endirimlərlə cehiz aldım. Gedirmiş bir yumşaq dəstə alsın. Mən dedim cehiz kampaniyası davam eləyir. Yəni üçü birində qonaq yataq yumşaq dəstə alan hər bir kəsə bahalı hədiyyə verir. Gediblər, bahalı hədiyyə də gözəl bir güzgü olub. Böyük güzgü, girişə qoyursan, böyük güzgü. O qədər razılıq elədi. Bundan gözəl nə ola bilər ki? Deyir, bir dənə alacaqdım, üçünü aldım ki, bir hədiyyə də olsun. Hədiyyə də ürəyimcə oldu. Evi tamamladıq, bitirdik, vəssalam, cehiz alırdı. Ona görə də hər birinizə əziz dostlar, ürəkdən salamlayıram. Sizi dəvət edirəm Dəniz Mebel Salonuna. Endirimlərimiz davam edir. Üçü birində kampaniyamız davam edir. Çatdırma, quraşdırma pulsuzdur. Dizayn xidmətləri pulsuzdur. Rəngarəng, keyfiyyətli, gözəl mebel dəstləri arzulursunuzsa, onda gedin. Bəli, gedin, alın. Peşman olmazsınız. Dəniz Mebeldən söz düşən ki, mən evimiz yadıma düşür. Evimiz 30% Dəniz Mebel. Könül xanımın evi Dəniz yəni, Mebellə bəzənmişdir. Hamısı valla peşman da deyiləm, çox möhkəm, qəşəng. Çox təşəkkür edirəm. Yəni rəngi, yaraşığı, keyfiyyəti üzərindədir. Belə. Baxmayaraq 10 il bundan qabaq alınıb, amma hər şey qaydasındadır. Mən təşəkkür edirəm sizə. Verişimizin sonuna çatdıq. Mənə deyirlər ki, çox təşəkkür edirəm. Bugün ilk saatımızı dəyişəndən sonra ilk verilişimiz idi. Xeyirli olsun. Yeni vaxtda, bax sizin ayağınız uğurludur bilirəm. İlk başlayan günü də biz idi. Bəli, ilk başlayan gündə də Könül xanım. Təşəkkürümüzü bildirir ki, bizi yəni ki, sahib bura çağırdınız. Yəni ilk veriliş çox məsuliyyətli bir məsuliyyətli veriliş oldu. Bəli, düşünürəm ki, bizə baxacaqlar tamaşaçılar. Təşəkkür edirəm gəldiyiniz üçün. Tez-tez gəlin. Bu gözəl kollektivə təşəkkür edirəm uşaqlar. Var olun, Vaqnən var olun, sağ olun. Əziz doğma saadət. Bəli, əziz dostlar, sağollaşıram sizinlə. Bugünlük bu qədər. Sabah bugündən etibarən artıq sabah da yenə də 13:30-da bizi izləyəcəksiniz. İctimai televiziyanı izləməyi unutmayın. Bizə baxın. Hər gün efirdəyik. Evlərinizə qonaq gəlirik. Könül xanım sizdən bir ifa gələcək. Biz sizə qulaq asacağıq. Mamı sağ olun. Sabah görüşərik. 13:30. Harda, sandı harda, harda söylə harda, gözləməkdən yorulmuşam. Harda, sandı harda, harda söylə harda, hesablardan qovrulmuşam. Harda, sandı harda, harda söylə harda, gözləməkdən yorulmuşam. Harda, sandı harda, harda söylə harda, əzablardan qovrulmuşam.
yoruldum sayıp günleri. Sen ya da sal ötenleri, görmüşsen mi sevenleri hardasan. Yoruldum sayıp günleri, sen ya da sal ötenleri, görmüşsen mi sevenleri hardasan. Daha bessiz ömür yeter, ezablardan kovulmuşam. Hardan sende, hardan, hardan söyle hardan.